bir paradoks ki, yəni mütləq gərək kimi sonra bir boğumu falan düşsün ki, başa düşsün ki, bu xəstəxanadır, yəni dəlxana deyil. Fevral ayının 28-i Dəniz Uşaq Bağçasında atalar üçün psixoloji seminar təşkil olunub. Seminarı həyata keçirən həkim psixiatr Orxan Fərəcli atalara uşaq psixologiyası, atanın uşaqla münasibəti, yaxşı ata necə olmalıdır və digər mövzularda dəyərli məsləhətlər verir. Və çəşidəki dünya mənim ətrafında fırlanır. Yəni, mən dedim olacaq, mən dedim bunu elə. Və bu uşaqlar sabah cəmiyyətdə çıxdığı ilk andan katastrofun özləşirlər. Dəniz Uşaq Bağçasının direktoru Samirə Muxtarova seminarla bağlı fikirlərini GSR FM-lə bölüşüb. Bugün bağçamızda atalar üçün seminar keçirildi. Atam və mən seminarı başlığı altında daha çox bu uşağın həyatında atanın rolundan bəhs edən bir seminar idi. Bu seminarı keçirməkdə məqsədimiz o idi ki, yəni bağça ilə daha çox sıx təməsdə olan analar olur. Uşaqları gətirərkən, bağçadan götürərkən sıx-sıx müəllimlərinə sual verirlər. Analar üçün müxtəlif seminarlar təşkil olunur, tədbirlər təşkil olunur və bu vasitə ilə uşağı ilə yaxından maraqlana bilir. Atalar ata bilirik ki, uşaq üçün güc deməkdir. Amma indi elə bir dövrdə yaşayırıq ki, ailənin bütün məsuliyyəti ataların çiynində olur və onların işlərinin çoxluğundan, belə deyək, işlərin çoxluğundan səhərdən axşama elə bir işdə işləyirik ki, məsəl üçün daha çox kompüterdən, telefonla danışıqlar aparılır, belə zamanları olmur uşaqlarına və bu uşaqlara gətirdiyi mənfi təsirlər olur. Və biz bağça olaraq bunu gördüyümüz üçün, hiss etdiyimiz üçün, sezdiyimiz üçün düşündük ki, atalar üçün belə bir seminar keçirdik və psixoloq dəvət etdik bağçaya interaktiv üslubda valideynlərin də maraqlandıran suallarla, yəni belə bir seminar keçirdik və mən düşünürəm ki, inşallah onlar üçün yararlı olar. Həkim psixiatr Orxan Fərəcli seminarın faydalarından danışıb. Adətən biz öyrəşmişik, yəni müşahidə edirik ki, analarla bağlı keçirilir bu tip tədbirlər, amma atalarla bağlı mənə təklif gəldi, mənim özüm üçün də maraqlı oldu. Yəni ataların ümumiyyətlə atalıq anlayışı necədir, yəni bu anlayışa necə baxırlar, yəni özlərini necə ata kimi görürlər, yəni ən azından yəni onların fikirlərini eşitmək, düşüncələrini bilmək mənim üçün də maraqlıdır və düşünürəm ki, bu seminar vaxtı da verdiyimiz məsləhətdə onların gələcək həyatlarında, gələcək uşaqların olan davranışlarında öz müsbət təsirini göstərəcək. Seminarda iştirak edən ata Namiq Aslanov seminardan razı qaldığını bildirib. İlk öncə baxsam, müdürə Samirə xanım, təşəkkürümüzü bildirik. Oradan çox gözəl baxsa da, yəni belə şeylər tez-tez olsa, lap yaxşı olar. Məsələn, belə deyək də, bu günləri həftə sonu olmağına baxmayaraq, mənim öz iş günüm vardı. Mən o iş günü təxirə saldım ki, burada iştirak eləmək üçün. Çox xoşuma gəldi. Yəni burada yenidirəm, mənim məqsədim o idi ki, elədiyimiz şeylərdə boşluq ata, bəlkə hamı özün ideal ata hesab edir, amma ola bilər ki, nəsə boşluqlarımız var. Onu öyrənmək istəyirdim, o məqsədlə gəlmişdim bura. Sağ olsun, Orxan bəy də yəni, öz fikirlərimizə tam bölüşdü. Təşəkkürümü bilirəm hər kəsə. Yəni, çox gözəl bir ideyaydı. Narkotik istifadəsi, qadağan olmuş preparatlardan istifadə daha çox atada məhrum uşaqlar arasındadır.